A. Nizami Gencevi. B. Nesreddin Tusi. Ve nihayet İmadettin Nesimi. Dikkat. Sual. Sual. Beynəlxalq Astronomiya İttifaqı Mars ve Jupiter planetleri arasında yerleşen 1995 UN2 asteroidine hansı Azerbaycanlının adını verip? Nesreddin Tusi. Tusi mənə yaxın gəlir. Bax, getdi. Ama Nizami Gəncəvi də ola bilər. Neçənci il? 95-ci il. Dostlar, vaxtınız gedir. Nesimi ili, Nesimi ili bu yaxınlarda olur. Pulları bölüşdürə bilərsiniz. 3 cavab yuxu var. İkisinə pul qoya bilərsiniz. Biri mütləq ki boş qalmalıdır, bildiyiniz kimi. Nesimi boş qalsa uzacağıq. O boş qalsın. O boş qalsın. Ehtiyat üçün bilmirəm. 2 cavab yuxundan istifadə edə bilərsiniz. Biri mütləq ki boş qalmalıdır. Mənim niyəsə bu yaxın gəlir, intuisiyam bunu deyir. Asteroidin hansı Azərbaycanlının adını verib? Nesreddin 24 saniyəniz qalıb. 5000 bəsdir ora. 20 saniyə. 10000. Götürür müsünlər? Götürək deyə düşünürəm, bilmirəm, bilmirəm. Bax. Çünki götürmə. 10000 qalsın orada. 10000 qalsın. 7500 çək. Vaxt tamam. Biz 5-ci mərhələdəyik. Əgər bu boşluqda düşündünüzsə, fikrinizdə bir az tərəddüd edirsinizsə, mən sizə 30 saniyə verə bilərəm. Hələ ki 30 saniyədən istifadə etməmisiniz. 30 saniyə bizə nə verəcək? Bir şey dəyişəcəksə, 30 saniyədə verir. İlə baxanda 95-ci il Nəsrəddin Tusi daha uyğun gəlir. Çünki sonraki illərdə Azərbaycanda astronomika elmi inkişaf elədikcə bir çox tanınmışların adları verilib ulduzlara. Bir də daha çox Nəsrəddin Tusi o elmlə elə bil daha mələ gəlir. Yaxınlıqlar olub. Nəinki Nizami Gəncəvi və ya İmadəddin Nəsimi. 1995 tarix deyil. Tarix deyil. Asteroidin adıdır. Bəli. Yəni bizə ad verilib. Ehtiyac var. 30 saniyə yoxsa yox? Birgə qərar verək. Birgə qərar verək yox, 3 saniyəni götürdük. Düşünmə şey yoxdursa məntiqlə bu dəqiqə onu tutmaq. 6-cı mərhələdə artıq sonuncu şans olacaq 30 saniyədə istifadə etmək. İndi istifadə etmək istəyirsiniz yoxsa yox? O zaman indi istifadə edək. Nəsimiyə heç olmasa hansısa məbləğdə pul qoyaq. Mənə elə gəlir ortadakını Nəsimiyə qoyaq. Bəlkə yarı-yarı. Fikrimi niyəsə dəyişdim. Vaxtı verim. Yarı-yarı eləyək, yarılayaq. Ay, yox, biri boş qalmalıdır. Verək, versin vaxtı. Ortadakı qərar ver, vaxtı versin. Natan xanım. Verməyin. İstəmirsiniz. Verməsin. Verməsin, yox. Özür dilərim. İmtina edildi. Yaxınlaşın pullara. Ey pullar, bizimlə qalın. Bilmirəm, mənə yaxın olan budur, amma indi biraz... Nəsimi. Çünki Tusi təbabətlə çox məşğul olub və yox. Yox, təbabət yox, astronomika elmi ilə məşğul olub, daha yaxındır. Nizami Azərbaycan görkəmli şahididir. Təbabətlə yaxınlığı da olub, təbabətlə bağlı elmlərlə də. Mən kimisə çaşdırıram, görəsən, deyən. Bir nəfər də var, təbii təbabətlə məşğul olur. Yox. Bu astronomika elmidir. Nəsimi ili keçirilib ölkəmizdə. Nəsimi ili çərçivəsində əgər o ad verilibsə, Nizami Gəncəvi şairimizdir. İl verilməyib, il yoxdur. Mən ilə görə çarşıdım, 95 deyə düşündüm. O, asteroidin adı, nömrəsiymiş. 95. Nəsrəddin Tusi. Nəsimi ili çərçivəsində ola bilər ki, ona görə etdim də 30 saniyəni götürək. O konkretlə ora getmirdi məndə. 10000 manat düşən pullardan sayılır siz o 10000 manatı itirdiniz. Amma yenə də 2 cavab lükumuz bağlıdır. İkisindən biri doğru cavabdır. Bilmirəm 30 saniyəni götürməməkdə səhv etdiniz, yoxsa doğru etdiniz. İndi onu biləcəyik. Yaxşı ki, oradan aldıq üstündən. Yaxşı ki. Hə, o da nəsə çox yaxın deyildi mənə, amma... O heç yaxın deyildi. Bu
en yakınıdır. Ama o da mantıklıdır. Ola bilər ki. Ola bilsin ki, pullar indi gedəcək. O da ola bilər. Sonuncu dəfə bax. Baxıram. Getmə, getmə, getmə. Tusini çaşdırıcı sual qoymuşdular. Tusi çaşdırıcıydı. Hmm. Onu niyə düşünmədim əvvəldən? Çaşdırıcı sual. Nəsrəddin Tusi astronomiyaya yaxın adam olduğuna görə birinci, təbii ki, qısa vaxtda hər kəs əmin olmadığı cavabda ora üstünlük verəcəkdi ki, biz də bu səhv elədik. Biz ona getməməli idik prost. O çox da yaxın deyildi. Hə. Niyə sən Nəsimi ilə bura qoymalıydıq? Ən yanlış cavab sual şey oydu. Neçənci ildə xatırlayıram, Nəsim ili keçirilmişdi. Çox böyük tədbirlər təşkil olunmuşdu. Ölkəmizdə, ölkəmizdən kənarda. Həmən o il çərçivəsində düşünürəm ki, Nəsimin adı verilib. Mən ora baxmıram. Baxmıram ora. Bayağı bir uzun getdi. Ah. Bizimlə vidalaşırlar. Həyəcanımızı... Bu qəbli notların uzun çəkməsi nəysə xeyrə əlamət deyil. Məncə, bəlkə də xeyrə əlamət.